Şirvan şəhər icra hakimiyyəti başçısının birinci müavini Samid Əliyev vəfat edib. Qaynar Info xəbər verir ki, Samid Əliyev uzun sürən xəstəlikdən sonra həyata gözlərini yumub. Qeyd edək ki, 2008-ci ilin oktyabrında baş verən avtomobil qəzasında Əliyevin iki oğlu, gəlni və az yaşlı nəvəsi həlak olmuşdu. 2009-cu ilin avqustun 12-də Şirvandə baş verən avtomobil qəzasında isə onun 3-cü oğlu həyatını itirib